Şürümanın başına. Gaz pulunu da benden aldı ki gelin gazın pulunu ödeyeyim. Gitti Beydar Ağa. Ölür ya soyuldan he. Evde payton oturmuşuz he. Böyle sokum seni. Seher seher bağa girdim. Seher seher bağa girdim. Öyle kabire giresen bağa ne bağ bildi ne de bağman. Ne bul bildi ne de bağman. Seher seher girdim. Aleyküm selam. Ev ele bir hüngür var ve serindi ya. Ha serindi. Gazın pulun vereyi düğün ev işte oluyor. Öyle oldu da indi hamı atıştı. Ben de dedim 5 maat ben de koyayım gazın pulu gitti. Öyle öyle. Gitti. Esas oldu yemeğimiz içmeğimiz var. Öldürem ben öldürem soyuktan öldürem. Koy bak koy bana ay sağ ol. Sağ ol baba çok sağ ol. Çörek yüzüğün abla. Bir de gidiyorsun da ne olur ha. Bir de gidiyorsun da. Yeşiyen kartal çimek beyazdan değen mi sana he? Gözde de ha. Kaynatın sen ne olur? Ne olur? Sen öyle sen. Kotaz. Sen benim kaynatam olmasaydın ha. Diyerdim ki yiliklerin filtre filtre burnundan gelsin. Sen canım. Diyerdim ki bu ahırıncı saskon olsun. Yiyesen kramoy. Düdük. Gitti. Hamlet. Heyif çok heyif ki arada kızım ulduz var. Yoksa birisi sen ne diyerdin? Di baba di. Deyim kızım. Di. Böyle ağzından çıksın yakuva yapaşsın. Olar kızım birinde deyim. Di. Beni ağzından çıksın, başımda çatlasın. Necə dedin? Evet. Qoman dedin. De. Seni var bu gündüzün yorgun vaxtına tapşırmışım. Biriniz ərim, biriniz kürəkənim olmasaydınız, deyərdim kişi boynunuzu yerə soxum. Arvad kimi nə qarış eləyirsiniz? Görmürsən? Nə olur, bu saskadan bir yarısını verin. Ben əsas sözü adından ölürəm. Qaram ya yumurtanı olur. Nə olur, ben başa düşmürəm. Evdə benim yemək yoktu ki. Git getir yiyək de. Yemeği var Hamlet. Ne getir de? Baba böyle sen yüreğim deyim. Baba böyle deyim. Buzbaş. Oyca. Buğlama. Oyca. Cızbız. Böyle hinduş getirden kebap. Hansını getir. Diyan cızbız. Cızbız. Cızbız ama diyan kaynatı. Diyan diyan. Diyan. Tava. He. Cızbız ama. Cızzzz. Ama böyle kaşıkla karıştırırsan onu. Getir koysan ustala. Tendir çöreğim ama buradan böyle götürdün kırdın. Baba böyle bir tarafın böyle. Tavanı ama böyle biraz sıyıran da. Ciğer için diyan. Böreği koyuyla birinci meyi götür. Koyursan yine bunu götürse diyan. Kuyruk dışı o koyuyla meyi götür. Başlıysa oğlanla kırışmaya haydi. Bir tane de bak arağı böyle götürdün. Süzdün bak koydun buna. Bunu götürdün. Bir tane buradan ciğer. Buna bak. Bu sağlığa ne gider? Ne gider? Ay, gel getir ha. Dedim getir. Hay şeyle. Bu değil. Bu iyiyle ha. Bu değil. Ha Hamlet diyan görmüyor. Hayat değil. O böreğiyle ciğer bari de ne dedi? Benim yadımda kalmadı. Ha böreği ciğere diyor ki sen yiyme ben yiyeyim. Ciğer. Ha ne bileyim ben sen de gelsin özün göresin. Ha yakış. Buna bak anana. Ne var? Göy soğanda batırırsan da onun ağ yeri var. Hırt. Beh beh elim yandı. Elim kırmızı kelam turşusuna bak. Böyle götürdün alttan suyu böyle. Boğazında kalsın. Ama yavaş yanarsın. Ne boğazında kalsın? Gel hamı ye. Ye cızbız. Ay sağ ol. Ye ye. Çörek yiye kızım çörek yiye. Bu... Bu cızbız ana bu boşlu ki bu. Boşlu? Ay seni yere sokun. Get de get o halkın kişiler kimi işte. Eziyet çek. Bazarlık hele getir. Ben de pişirim onun için dolu getirim de. Zerrili olmuş. Ne almamışam ki? Hiç ne almamışam ki? Ne almışsan? Ne almışsan? Bu tava kim alıp? Aa, bu tava ben cehizliyim diye. Ne? Seni yere sokum. Cehizliyim diye? Tutan tutan kala. Hele kız var cehiz bilen bu tavağını vermiş ha? Ay Hamlet, sen bilirsen ki kızın en büyük cehizi onun abur hayasıdır. Ay sana. Bildim de. İndi düzelip de bu. Evvel beleydi. Neceydin? Evvel bu söğüş söğen idi. Ağzından ancak söğüş çıkırdı. Toya çağıranda gelip kişi palatkasında otururdu. Meyhana zat değildi, ne kadar idi bilmirəm, başım çıkmırdı bana. İndi düzeldi bu. Gör ne deyirim bana. Hala o meyhana hesabına bu evi mən tiktirdim de. Şabaşın pulundan tiktirdim de. Senin bir defa bu eve xeyrin deyib. Adını çek, göster. Ne xeyrin deyib? Ne de xeyrin deyib? Yadında deyir, mən toylarda koşana qaraçalan idim. Koşana qaraçalan. Koşana qaraçalan. Bunlar hara getdi? Ay yazık, sen nağara çalırdın he. O kadar çürdün ki, nağaranı koşa nağara görürdün. Kül başı var. Kim deyir onu ye? Kim deyir ki o içenden sonra iki dayı görsen? Ne deyir? Biz kasoyuk, yoksa görebilmürük. Boş söhbet diyor içende iki dayı görmek. Doğru da. Mən bilsen kimin ansambalına çıkış edildi? Kimin? Bu dört bazı var.
bu Sevil, Sevinç, ikisinin adı yadımdan çıkıyor. Onlar okuyurdu. Ada onlar iki bazıdır ki. Onlar da dört görürdü. Hamretin de bana bak, ben bilmirəm. Geç evə bazallıq elə. Nə eynim var, nə başım var. Geç əziyyət çək, işte evə bazallıq elə. Dolandır bizi. Pul qatır, bilmirəm. Pulum yoxdur da, nə evindir, öldürəcək üstü. Ev yox, pulu mən verəm indi. Pulu verəm sənə. Ver. Geç, siyahını da atıram WhatsApp'a. Geç. Qas pul da vurum, öldü, qırıldıq soyuqdan. Gedi bazarlığa. Gedirəm bazarlığa. Ürəyimiz nə istəyir, alıb gətirəm. Öndən amamısın. Hə, yaxşı da, nə olur be. Gedi marketə. Gedi. Çox lan sən, pul, pul. Ha, pul. Mən səndən pul istəyəndə ki, mənə pul ver, gedim başıma xına alım qoyum, deyirsən ki, pulum yoxdur. Mən də məcbur olub, dünən başıma əhəng qoymuşam. Ay, mama, o pulu mən yeməyə saxlamışam da. Acından ölək. Geçsin aslında ətdən, toyuqdan da. Neyin? Yaxşı, ona yaz ki, WhatsApp'da mənə əhəng alsın, yarım kilo. Ay kız, yaxşı da sən de əhəng. Kızım, indiki deyirsən, ət alsın, toyuq alsın, vacib şeyler alsın. Ona görə mən də pulu yoxdur deməyə utanıram. Deməyəcəm. Sən ona WhatsApp'da atanda, deyinən mənim üçün bir 5-6 dənə qalstuk sancaq alsın, yaxşı? Qalstuk sancaq alsın? Hə də, bana sancaq qalstuk. Harada qaldı? Allah. Oradan çıxı be. Oturaq, çəkin. Hə, gəldin. Be. Hə, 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 Tüm istəyirsiniz, Beliska, keyfdəsiniz. Kişi bazarlıqdan gəldi, ən böyük arzumu həyata keçirdiğimdə o deyil. Ömür boyu arzum olub ki, cibimdə pulum olsun, gedim bazara bazarlıq edeyim, bu evə də gələ-bələ qapını belə bir açım, ürəyiniz nə istəyir almışam. Sağ olun, mən də deyirəm ki, bu xaxın kişilərdən mənim ərimin nəyə əsk edir? Sən demə, əlinin setkası. Bir də əlimin setkası satmır da. Bana birinci qaynanəm. WhatsApp'da Uli ne yazmıştı almışam. Bu sen saçma diyorsan əhəng demişdi. Bu sen əhəngi. Sonra Diyan. Qanata. Sonra yazıb ki zat istəmirsən. Sancaq. Qalstuk sancaq. Sen bu qalstuk takan dursan bu sancağı paltar əsasən yəni. Yox, sonra da qalstuk alaram da. Hə, pulumuz ola. Hələlik bununla paltardan zaten az yəni. Yaxşı, çox sağ ol. Sonra da Uli. Yəni bu ən vacib şeyləri almışam bildik. Hə. Bu bir həftədən 10 gündən sonra biz nə yeyəcəyik? Onları almışsan? Almışam da, dəlisən, hə. Deyirəm bazarlıq eləmişəm. Mən qaf qoymuşam uşağı yerinə. Xəstəyəm mən? Da görəydə, hə gör. Yeyəcəyik, içəcəyik, vəziyyətimiz olacaq. Jevlə quş. Yerinə almışam ona, hə? Yazıqlarım. Göyərti. Hələsindən bir dəsə göyərti. Hə, bunu da bildik, hə. Yola gedərik, hə, göyərti. Qəşəng balıq. Balacadır ama dedi ki, qoy xaladiyyəlik ola bilsin, böyüdür. Sonra canım səhəcim, buna bak, zimov. Nə gedər, nə gedər, uff. Bəzi dayını alma. Yani mən yerə soxum. Gedib yiyib içmək şeylər alıb. Ne gəl? Bunu başa düşdük. Bəs səhərə nə yiyəcəyik? Ha, Hamlet dəli zatdır. Mən bilmirəm səhərə nə yiyəcəyik. Nə yiyəcəyik? Pişirətmişəm hər şeyi. Burada da tələsməyəm. Ha, yiyib içən oğlanı laf eləmişsiniz, uzadır, heç üzəyə. Ey səhərə bax, qəşəng. Ayaq almışam, qəşəng buna bax burada. Səhərə də xaş yiyəcəyik. Bəs salam, qarısın qar. Aa, səhərə xaş yiyəcəyik. Hə, xaş yiyəcəyik, qəşəng. Ayaq almışam. Araqla. Sənin mən bu dəqiqə bu ayaqla, ayaqlarım. Nə var? Ayın, vurmayaq, vurmayaq, vurmayaq. Ağrıyır, ağrıyır.